Bu görüntülər Gəncə şəhəri 1 nömrəli Abbas Səhət xəstəxanasından çəkilib. Vətəndaşın pərişan halda olmasına baxmayaraq yardım edən yoxdur. Videonu çəkən şəxs isə bu cür halın Abbas Səhət xəstəxanasında birinci hal olmadığını deyir. Qaqaş, sən kimin yanına gəlmişdin? Sən kim baxmır bu balinsada? Baxın, kim baxmır bu balinsada? Ay qardaş, kimdir sənə baxmayan? Baxın, Abbas Səhət balinsasıdır. Yerdə böyrür, bir dənə həkim baxmır buna. Xahiş edirəm, əlini tək! Əlini tək! Mən sizə vətəndaş deyiləm, ha! Eşdirsiniz məni? Baxmalı, sən niyə uzanıb orada xəstə? Həkim sənsən? Hər nəyə? Mənim hüququm var çəkməyə. Bir boy bir vətəndaşın hüququ var. Qoy Nazım doktor gəlsin bura. Qoy gəlsin Nazım doktor bura. İməni sizin başınızı ağrıdacağım mən. İməni sizin, ha, sən demirəm, sizin. Sizin başınızı ağrıdacağım. Sizin başınızı. Baxın, Abbas Səhət xəstəxanasıdır, bir nömrəli balinsa. Baxın, xəstə yerdə böyürür, bir dənə adam baxmır. Baxın. Yerdə uzanıb bir dənə adam baxmır. Baxın. Baxın. Bir adam baxmır. Bax, bir eşək kim yoxdur. Xahiş edirəm, bu balinsa haqqında ikinci səfərdir, bax, tədbir görülür. Nazirlikdən gəldilər, yoxladılar. İndi xəstə uzanıb yerdə, xəstəyə bir adam baxmır. Nə baş həkimi var, nə xəstəsi var. Bir çıxın baxın da buna. Videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.